Şəhid Mehbəliyev Elşən Təvəkküloğlu 1994-cü il iyul ayının 23-də Bərdə rayonunun 32-lər kəndində dünyaya göz açmışdır. O, 2001-ci ildə Bərdə rayonu Telman Qurbanov adına Xan Qaraqoyunlu kənd tam orta məktəbin 1-ci sinfinə daxil olmuşdur. Məktəb illəri ərzində məktəb şagirdləri arasında müəllimlərin çox sevdiyi və hörmət etdiyi şagirdidir. Elşən öz məktəb yoldaşlarından vətəninə, bayrağına olan sevgisi ilə fərqlənirdi. Elə məhz bu sevgi onda hərbiyə böyük maraq yaratmışdı. Elşən 2011-ci ildə oxuduğu məktəbi müvəffəqiyyətlə bitirmişdi. Ata yurdu Kəlbəcərə olan sevgisindən onda saza sözə maraq yaranmışdı. Və bu maraqla da o, Bərdə rayonu Kölayır Musiqi Məktəbində saz bölməsini çox əla qiymətlərlə oxuyub bitirmişdi. Elşən məktəbi bitirərək Şəmkir rayonunda yerləşən hərbi hava qüvvələrinin en saylı hərbi hissəsində hərbi xidmətə başlamışdır. Orduda əskər kimi xidmət etdiyi zaman bu peşənin nə qədər çətin olsa da ən şərəfli peşə olduğunu anlayır və xidmətini bitirdikdən sonra 2016-cı ilin may ayında çavuşluq kursuna daxil olmuşdu. O çavuşluq kursunu ağır silah mütəxəssisi kimi yüksək nailiyyətlərlə bitirmiş və Tərtar rayonunun en saylı hərbi hissəsinin ön cəbhələrinin birində xidmətə başlamışdır. Elşən çavuş kimi fəaliyyət göstərdiyi dövrdə mərdliyi və cəsarəti ilə seçilmişdi. 2018-ci ildə Hərbi Dəniz Qüvvələrinin sualtı təxribat kursuna qəbul olmuşdu. 6 ay müddətində çox ağır və gərgin təlim kursunu çox böyük müvəffəqiyyət və yüksək birinciliklə bitirmiş və kiçik gizli rütbəsi alaraq Tərtar rayonunda xüsusi təyinatlı kəşfiyyat qrupunda xidmət etmək təklifini almış və bu təklifi böyük məmnuniyyətlə qəbul etmişdir. O, xüsusi təyinatlı kəşfiyyat qrupunda sanitar ixtisasına yiyələnir. Orduya qatıldığı ilk gündən öz çevikliyinə, tibbi bacarığına və xüsusi şücayətinə görə öz həmkarlarından seçilən Elşən çox keçmir ki, xüsusi təyinatlı qüvvələrin tərkibində xidmət etmək təklifini alır və bu təklifi böyük məmnuniyyətlə qəbul edir. O anlayır ki, hərb sənəti nə qədər şərəflidirsə, hərbdə tibb işçisi olmaq həm şərəfli, həm də müqəddəsdir. 27 sentyabr 2020-ci il tarixində düşmənə qarşı əks hücum əməliyyatı başlayan gündən Elşən Mehbəliyev ön cəbhədə qəhrəmancasına iştirak edir. Elşən döyüşlər gedən zaman 2 dəfə ağır yaralanır. Ancaq buna baxmayaraq döyüş yoldaşlarını tək qoymur. Müalicəsini yarımçıq saxlayaraq könüllü olaraq cəbhəyə, döyüş meydanına geri dönür. Elşən gedən ağır döyüşlər sırasında öz şərəfli peşəsini layiqincə yerinə yetirmiş və neçə-neçə yaralanmış döyüş yoldaşlarının həyatını xilas etmişdir. 4 noyabr 2020-ci ildə Suquvuşan istiqamətində gedən qızğın döyüşlər zamanı yaralı silahdaşlarına ilkin tibbi yardımı göstərərək onları təhlükəsiz yerə evakuasiya edir və yenidən döyüşə qatılır. Bu zaman düşmən mərmisinin yaxınlığa düşməsi nəticəsində Elşən Mehbəliyev şəhid olur. Xatırladaq ki, Elşən şəhidlik zirvəsinə ucalarkən nişanlı idi və torpaqların azad olunmasından sonra ailə qurmaq haqqında düşünürdü. Allah rəhmət eləsin.